Kanalımıza müraciət edən Lənkəran rayonu Xanbulan kəndindən olan 2-ci Qarabağ müharibəsi iştirakçısı Elməddin Xudatov bildirir ki, o müharibədə aldığı zədə və psixoloji travma səbəbiylə əmək qabiliyyətini qismən itirib. Buna görə də ağır fiziki güc tələb edən işlərdə çalışa bilmir. Deyir ki, iki övladı var. Döyüşlərdə iştirak etməmişdən öncə fəhlə usta kimi işlərdə çalışaraq dolanışığını təmin edib. O həmçinin kirayədə yaşadığı evində ürək açan vəziyyətdə olmadığını və heç bir aidiyyatı qurumun onlarla maraqlanmadığını bildirir. Təfərrüatlar video reportajda. Müharibə, ikinci vətən müharibə başlayanda ilk gündən gelmişim. Fizirli, qovallı varsın istiqamətində döyüşlərdə iştirak etmişim. 44 gün müharibə davam elədi, 44 gün iştirak eləmişəm döyüşlərdə. Oradan gələndən sonra gözümdən yəni zədə almışam, sağlamlığım orada yəni psixologiyam bozulub orada, yəni psixologiya həm sağlamlığımı itirmişəm orada. Oradan gələndən sonra evə gələndən sonra yəni 9 aydır, yəni 10-cu aydır müharibə bitirdi. Hara müraciət edirəm, indi heç bir cavab, heç kim yaxın durmur, heç kim maraqlanmır. Bu vatandaş oxu gedib canından, qanından keçir, heç kim maraqlanmır. 2 uşağım var, 4 ildən sonra oğlum asker gedir. Mən özüm kirayə qalıram bu evdə. 16 ildir, 17 ildir kirayədə qalıram. Nə evim var, nə işim var, heç nəyim yoxdur. Ailəmdən, uşağımdan başqa heç nəyim yoxdur. Mən hara müraciət edirəm, cavabsız gəlir. Köməkləyən yoxdur. Heç bir. İcra hakimədə müraciət eləmişəm, Bakıya müraciət eləmişəm. Heç bir yerdən heç bir kömək yoxdur. Nə evim var, eşim, heç bir yerdən, yəni heç nəyim yoxdur. Yəni ailə uşağımdan başqa heç nəyim yoxdur. Maraqlanmırlar bizim. Nə iş veriblər mənə? Bu abadlıq idarəsi iş verib mənə, yəni o sağlamlığıma görə, yəni bu İşləməmə görə bu işi keçirmişəm öz ailəmin adına. Yəni yoldaşım işləyir. Yəni mən ağır işə zada gedə bilmirəm. Mənə uyğun masa üçün iş verilmir. Yəni mənə veriblər, yəni avada idarəsi, yəni bu yol qırağı təmizləməyi. Ən sambalı işimiz Cənub zonasında, Lənkəranda ən sambalı iş bu yol qırağı təmizləməkdir. 236 manat maaş alır. O da kirayə, işıq pulu, qaz pulu. Heç çatıra bilmirəm. Yeməyi, uşaqlar ikisi ilə məktəbə gedir. Nə çatdıra bilmirəm. Nə maddi durumum aşağıdır. Yəni heç nəyim yoxdur. Yəni gözüm bir dənə 236 manat dikilir. Qış gəlir. İmkanım yoxdur. Odun yanında qazım yox, heç bir şey yox. Bu evdə yəni qaz olan bir şey yoxdur. Heç bir şərait yoxdur. Qış gəlir. İmkanım yoxdur mən gedim odun alım. Yəni qışı keçirdim. Heç bir şey yəni elə imkanım yoxdur mən gedim qışdan sonra odun alım, nəsə ya qaz çəkim, nəsə bir şey eləyim. Amma müharibəyə getməmişəm, heç kimə, heç yerə mən müraciət eləməmişəm. Özüm gedib qazanırdım və balalarımı saxlayırdım. Amma getmişik canımızdan, qanımızdan keçmişik. Amma bir şey eləsinlər də biz üçün, yəni bir şey eləsinlər, icra hökmü olsun, icra müavini olsun, nə bilimi, dövlət adamı olsun. Maraqlansın ki, bu adam gedib canından, qanından keçib. Maraqlansın, bunun balaları nə edir? Özü necə yaşayır? Nəyinə yaşayır? 200 manatla mən necə yaşayayım? Mən necə pulu verim, necə odun alım, necə balalarımı məktəbə göndərim, necə onların yeməyini alım, pazarını alım. Çatdıra bilmirəm, mümkün deyil, eləyə bilmirəm. Elə mən Lənkəran icra hakimə müraciət eləmişəm. Mən Lənkəran rayonu Xanbulan kəndində yaşayıram. Buradan gelmişəm müharibəyə, burada yaşayıram, kirədə qalıram. Dəfələrlə icra hakimə müraciət eləmişəm, deyir pandemiyaya görə yəni qəbul etmir. Mavinin yanına gedirsəm, mavin deyir ki, icra hakimi qəbul etmir. Və kimin yanına gedim, kimə müraciət edim, kimə gedim öz dərdimi deyim ki, dərdimə bir çara qalsınlar. Heç bir yerdən heç nə almıram. Heç bir yerdən yəni, maraqlanan yoxdur yəni, dövlət tərəfindən, yəni icra hakim tərəfindən, Lənkəranda. Yəni deyim ki, hansısa müavin, hansısa icra hakimi, hansısa qorum maraqlansın, zəng eləsin, qardaş, nə iş istəyirsən, sənə uyğun hansı iş lazımdır sənə, sizə verək ki, sən dolana biləsən. Ya, kömək eləsinlər ki, mən öz balalarım üçün bir dənə yer alım, ya kömək eləsinlər, bir otaqlı bir ev alım, ya nə tikim, nəsə yer alım özüm üçün. O deyil, onu deyilə bilmir. Yəni, heç nəyim yoxdur, heç bir şeyim yoxdur. Heç bir qorum maraqlanmır.
Bundan qabaq məsələn müharibəyə getməmişdən qabaq işləyirdim, fəala işləyirdim, nə bilim üstə işləyirdim. Kimisə qapısında işləyirdim, nəsə çörək pulu qazanırdım. Və indi gedib sağlamlığımı itirmişəm burada. Psixologiyam yerində deyil. İşləyə bilmirəm. Yəni aman işə indi getdiyim işlərə gedə bilmirəm. Yəni o işləri davam edə bilmirəm. Qazana bilmirəm çörək pulu öz balalarıma. Bu xalqa müraciət edirəm. Bu xeyirxah məmurlara. Bu dövlət işində işləyənlərə. Baxsınlar, maraqlansınlar, tədbir görsünlər. Bu vatandaş gedib canından, qanından keçib, öz sağlamlığını itirib. Gedə maraqlanır, nə yeyir, uşaqları nə yeyir, harada qalır, çöldə qalır, harada qalır. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.